Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda doğranmış tərəvəzli kələm turşusu hazırlamışam. Hər evdə hazırlanan bir turşudur. Çox asan hazırlanır və çox dadlı olur. Bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim. İndi keçək turşunun hazırlanmasına. Əvvəlcə kələmi 4 yerə bölmüşəm və belə uzunsov şəkildə doğrayıram. Siz istədiyiniz kimi doğraya bilərsiniz. Kələmlərin hamısını belə doğrayıram. Təmizlədiyim yer kökünü sütkərin iri gözündən keçirdirəm. Çuğunduru da sütkərin iri gözündən keçirdirəm. Siz istəsəniz çuğunduru daha çox istifadə edə bilərsiniz. Doğradığım kələmi, çuğunduru, kökü belə bir ləyənə yığmışam bura. Doğradığım kərəvizləri tökürəm. Sarımsaq, acı biber, zövqə görə, şüyüd qurusu, biraz əlavə eləyirəm bura. 2-3 ədəd əlimdə sındırdığım dəfnə yarpağımı bura əlavə eləyirəm. Duz tökürəm, bir ovuc və bütün bunların hamısını yaxşı-yaxşı qarışdırıram. Biraz da duz səpirəm və hamısını yaxşı-yaxşı qarışdırıram. Qoyuram, 2-3 saat qalsın, suyun bıraxsın, sonra bankalara yığacam. Eyni qayda ilə turşunu 2 ləyəndə hazırlamışam. Çünki kələm duzlananda həcmi azalır bankaları doldurmaq üçün. Artıq 2 saat keçib, kələm artıq demək olar ki, suyunu bıraxıb. Axşamdan səhərə qalanda lap yaxşı olur, suyunu daha çox bıraxır. Onda turşu lap yaxşı alınır, tərəvəzlərin dadı çıxır bir-birinə. İndi bu kələmi mən belə 3 kiloluq bankalara dolduruyorum. Biraz yığdıqdan sonra əlimlə biraz belə sıxıram. İçində çox boşluq qalmasın. Kələm çox yığmaq üçün. Ağzıma dolanacaq. Belə sıxa-sıxa yığıram. Turşunu 3 balona yığdım. 2 ləyəndən qalan kələmin suyudur bu. İndi bu suyun hamısını 3 bankanın 3-ünə də doldururam, 3 yerə bölürəm hamısına. Bir-bir doldururam bankaları. Kənara atmıram, öz suyudur. Hər bankaya da 1 stəkan soyuq su tökürəm. Çox töymürəm, çünki kələm hələ öz suyunu buraxacaq və hamısına belə kapron krişka bağlayıram. Bankanı hər hansı bir belə qabın içərisində qoymaq lazımdır. Çünki kələm, tərəvəzlər mayalandıqca köpüklənib, suyu daşıb töküləndə yerə tökülməsin. 3 gündən sonra açıb duzuna baxmaq olar. Əgər suyu, duzu az olarsa əlavə etmək olar. Qışa çox yaxşı vəziyyətdə qalır. Bu turşular çox dadlı olur. Siz də hazırlayın. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümə bildirirəm. Kanalıma abunə olmağı unutmayın.